Azərbaycan əsgəri Əsgəranın mərkəzində sərbəst hərəkət edir. Bu barədə Əsgəran icmasının rəhbəri Hayek Şimiryan deyib. Onun sözlərinə görə Azərbaycan əsgərləri Əsgəran mərkəzindən 1 kilometr kənardadır. Onlar mərkəzdə mağazalara gəlir, sərbəst şəkildə alver edir. Qeyd edək ki, Əsgəran Xocalının qəsəbəsidir. Ermənilər Əsgərana şəhər desələr də Azərbaycanın inzibati ərazi bölgüsündə bu adda şəhər yoxdur. Keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin tərkibində Əsgəran rayonu mövcud olub. Lakin bu rayon 1991-ci il 26 noyabrda ləğv edilərək Xocalı rayonunun tərkibinə verilib. Bundan əvvəl ermənilər Azərbaycan əsgərinin Xankəndidə sərbəst gəzdiyi, mağazalardan alver etdiyi haqda məlumatlar yaymışdı. Ermənilər bunu təəccüblə dilə gətirsələr də, burada qeyri-adi heç nə yoxdur. Çünki Azərbaycanın ərazi bütövlüyü bərpa olunub və adı çəkilən ərazilərdə ermənilər yaşasa da Azərbaycana məxsusdur.